Müğənni Afət Fərmanqızı ilə xalq artisti Flora Kərimova arasındakı qalmaqal davam edir. Biqaz xəbər verir ki, Afət Fərmanqızı Instagram hesabında xalq artistinin şəklini paylaşaraq "Sidiyi soyuq içmək lazımdır, yoxsa isti-isti içmək. Hər bir halda sənətkara nuş olsun. Amma yanına saçaqlı pendir də qoyun. Ailəsi olmayanlar yəqin qonşudan istəyər əl borcu" yazaraq söz atıb. Xatırladaq ki, xalq artisti Flora Kərimova ən yaxşısı verilişində qonaq olarkən Afət Fərman qızını məhkəməyə verəcəyini deyib. "Peşman olub dedim ki, Afət Nəsiminin qəzəlini belə oxumurlar. Mən iki kəlmə söz deyib mumladım. Afət məni yıxıb sürüdü. Mən də cavab vermədim. Sonra dedi ki, fikir verməyin. Hürür hürür, amma tuta bilmir. Mən də onu məhkəməyə verirəm. Filmdə bir şəkilim var. O şəkilə görə deyir ki, vannada lüt uzanmışam. Yalanı bir neçə dəfə deyəcək. İnsanlar da o yalana inanacaq. Afət, sən elə paltarda oturub Dolya oxumusan. Mənim ixtiyarım yoxdur ki, kiməsə irad bildirim. Bütün söyüşlərin ərziyə yazıram, sığışmır kağıza. O qədər söyüb ki."